Azərbaycan Avtomobil Yolları Agentliyi tərəfinin Dövlət Agentliyi tərəfində yol çəkilirsiz də vurğuladınız ki, pullu yol var. Amma bu gün o yolun çəkilməyi əslində bu biri hazırki bərbad vəziyyətdə olun olan yolun düzəldilməməsi, məhz pullu yoldan istifadəyə meylin artırılması kimi qiymətləndirilə bilərmi? Ümumiyyətlə bu ödənişli yol nə alağdan olaraq bu xüsusi qanun qəbul etmişik. O qanunla uyğun olaraq ödənişli yol o vaxt istifadəyə verilir ki, alternativ yol da həmin səviyyədə olsun. Yəni eni səviyyədə, keyfiyyəti olsun. Ona görə də əgər hətta ödənişli yol istifadəyə veriləcəksə ilk olaraq onu deyim ki, bu ödənişli yol Bakı-Quba yolunu əvəz etmir. O yalnız onun müəyyən hissəsini, çünki ə, bu Sumqayıtdan biraz keçəndən sonra çıxır o yol dənizkənarı tərəfə və oradan birbaşa Xaçmaz və oradan da ÇDK, yəni Rusiyada sərhəddə gedir. Ona görə də bu yolun düzəldilməsi vacibdir. Başqübu yolunun düzəldilməsi vacibdir. Onda mən e, cənab baş nazirdan xahiş etdim ki, onun təmirinə alağdara vəsait ayrılsın. İkincisi də inandırın mənə indi Qubad və Xaçmazdır təvəkküdü sonra e, deməli qusardı. Bunlar hamısı e, turizm zonalarıdır. Kifayət qədər yayda, yazda insanlar ora gedib gələr, turistlər gedib gəlirlər. O yola bir dəfə gedən insan ikinci dəfə getmək istəmir. Çünki mütləq orada gələndən sonra avtomobil təmirə qoyulmuş olur. Onda belə bərabər vəziyyətdir. E, Onda belə o yolun ümumiyyətlə e, təmir olunması, istifadəyə verilməsi çox vacibdir. Əhməd Qaspedən mən də de, deyirəm ki, dağlar strateji bir məsələdir.